Alo. Eşidirəm, buyurun. Zəfər Bəli. müəllim, siz Zəfər müəllim, deməli bu Binəqədirənin icra hakimiyyətindəndir, Fərdi müəllim, narahat edən. Bu əhalinin siyahı, siz belə subar arasında qeydiyyatdasınız da. Qadan olun, Fərid müəllim oldadır. Bəli. Atam, mən nə belə suarda heç vaxt yaşamamışam, nə orada anadan olmamışam, nə Binəqədirə yoluna heç bir əlaqəm olmuyor, bilmirəm. Yox, bizə sizi niyə narahat edədik? Bizə ekspertika komitəsindən bu nömrə verilib ki, aha, siz səhv eləmirəmsə belə suar arasında qeydiyyatdasınız. Qurban olun, ki, mən Biləsuar rayonunda heç vaxt yaşamamışam, bir. İkincisi, statistika komitəsi bu nömrəni hardan tapıb ki, mən orada yaşamamışam. Bilmirəm də, indi onu demək istəyirəm. Yəqin buna statistika komitəsinə... Əgər nə ilə əlaqədardır bu? Ümumiyyətlə söz... Bu, əhalinin siyahı almasından bağlıdır. Mən anadan olmuşam Beyləqar rayonunda, yaşamışam Beyləqar rayonunda, Səlyan rayonunda qeydiyyatlıyam. Səlyan rayonu hansı kəndində? Özümdə. Bugün yaşayıram Xətai rayonunda. Çox güzel. Yəni mənim nə Binəqədi, nə Biləsuar, nə də statistika komitəsi ilə heç bir əlaqəm yox. Yox, bu əhalinin siyahı almasından bağlı. Statistika komitəsi nömrəni... Biz də çox narahatıq. Yox, əstəxurlar. Yox, niyə bu əhalinin siyahı almasında heç gəlib bizi sayan olmadı, qapımızı açan olmadı. Xətai rayonunda. Bəli, bəli. Mən indi nə bizim, nə başqa. Mənə çünki dedilər ki, bu sizin ərazidə yaşayır bu vətəndaş. Orada rayon qeydiyyatıdır. Vətəndaş sizin ərazidə yaşayır. Çox, bu nömrəyə zəng eləyir. Bu nömrəni də qeydiyyatə alır. Vəzifəni yerinə yetirmir. Yəni biz siyahıya almağa gedir. Mən də zəng eləyib indi məlumat verirəm ki, statistika komitəsinə. Binəqədirənin ərazisində yaşamır bu sakin. Yaşır Xətai rayonu. Bəli. Yaşır Xətai rayonu ərazisində. Xətai rayonu... Heç kimi də gəlib qeydiyyata almayıblar. Burada heç Xətai rayonu ərazisində də qeydiyyata alarlar, çıxar gedər. Hada. Xətainin nümayəndəsi yəqin ki, bu gün indi günün sonudur. Ola bilər sabahları əlaqə saxlayır. Savaşçı qeydiyyatı alalım. Atam, çox gözəl tanıyırlar, çox gözəl də bilirlər. Bu məhəllədə, mən tanıyan yerlərdə, bütün bu Cavanşir küçəsi, Məhəmməd Adi küçəsi siyahı alınma keçirilməyib. Yalandan onlar nə məlumat veriblər, mən bilmirəm. Heç kim kimi qapını açmayıb, heç kim gəlib soruşmayıb. İndi başqa yerlərdən xəbərim yoxdur. Yəni, İndi mən məlumatı verərəm. İndi mən statistika komitəsinə məlumat verərəm. Buyurun, müəllim, buyurun. O qaçaq. Siz özünüz harda işləyirdiniz? Aydındır. İndi mən verərəm statistika komitəsinin Xətai rayonuna məlumat götürər. Çox sağ olun. Sağ olun. Oldu.